Bir baxın görün dostlar, övladı şərlənərək həbs edilən Tərtər hadisələrində Məhsəti xanımı nə günə sahiblar? Mən iki dəfə danışmışam, çalışmışam, səbirdən danışam, həmişə sakit danışmışam, bir artıq mümkün deyil. Mümkün deyil. Mənə hərdən qadırlar ki, niyə polisə tərəf durursunuz? 3-4 binamız polisə görə mən bütün polis idarəsinin üstünə xət çəkəmərəm. Məni aldatdılar bir dəfə. Bircə dənə zəngin, bircə dənə məktubun vilayət eyvazı var. Gəncə şəhər baş polis idarəsi general şəxsən öz... Məsət xanım, deməli, bu gün deyəsən sən gedibdir. O da indi xəst adamdır, imkanı yoxdur. Bir ayda, iki aydan, üç aydan bir bitər oradan, buradan pul tapır, gedir oğlun yanı. Görüşər İsmailin yanı. Buradan da salamlayıram İsmaili bu dostlarına. Allah bütün ustaların qapısını açsın. Gidib uşağı ilə görüşməyə dostlar. Orada onun oğluna neçə vaxtı işkəndə verilən alçağın biri, bunu mən eləyirəm, mən demişəm, olmaz. Bıraxmayıb da görüşə. Görün qadın nə gündədir. Özü zəng elədi. Başının üstündə durdu. Bir həftənin içində bütün pulumu qaytardırdı. Üzr də istədilər. Hamısı ki, xanım, üzr istəyirik. Biraz uzatdıq vaxtı. Kəpəz polis idarəsini demirəm. Yalvardılar ki, xala, bu boyda əzab çəkməyin. Havaq lazımdır, nə lazımdır, pul yığaq. Bazarlıq eləyək, sizi özümüz aparaq, özümüz gətirək, dedim, lazımdır. Heç kimi özüm eləyəcəm hamısını. DTX-yə yazıram, cavab verirlər. Amma baş prokuroru Kamran Əliyev, niyə məni öldürürsünüz? Oğlum el məni öldürdüyü üçün. Nəyə görə? Nəyə görə mən bu 12 saniyə kolona illərdən gəlməliyəm? Nəyə görə? Bir dənə erməni zibilinə görə, ermənin öldürdüyünə görə. Niyə mənə əzab versiniz, Qasım Məmmədov? Tafiq Şahmuranov iki evladından çək. İki evladından çək, yadından İsmailimin şəkili. İsmailimin şəkili yadımdan çıxmır. Götürüb üstünə də vətən xaini yazmışdın. Vətən xaini sənsən. Sənin iki evladın, sənin iki evladın yağ böyrək içində böyüyür. Mənim evladım erməni öldürdüyünə görə türbədə çürüyür. Ağır cinayətlər olan türbədə çürüyür. Hamınızın başınıza gəlsin. Hamınızın birə-bir başınıza gəlsin. Birə-bir başınıza gəlsin. Heç də istəmirəm Allahdan. Məni bu səhrəyə gətirdirirsiniz. Həz alırsınız hamınız. Xoşunuza gəlir. Əsma, sakitəş. Mehman Əliyev heç bu işi görməmişdi. Dedim, qəbuluna yerim. Qəbul elədi. Qəbul elədi, adam kimi danışdı. Mənə də danladı ki, özünüzü ələ alın. Əvvəl-axır buraxılacaq, bilirəm buraxılacaq, amma bir şey var. Bir şey var. 10 ilə mi, 20 ilə mi? Biri var, oğlum cinayət öyrə də. Biri də var, bəzi dırnaq arası generallar kimi. Vətənə xəyanət eləyə, milyonlar mənimsiyə. Xəyanət eləyə, mənim oğlumsa onları öldürüb silah sursatını gətirmişdir. Xəyanət eləməmişdir. Siz də məni, onun anasını öldürmək üçün əlinizdən gələn eləyirsiniz. Bəs, sakitəş. Nəfəs al. O budur vəziyyət. Gəlmiş sovqat götürmürlər ki, çox gətirirsiniz Gəncədən. İldə bir dəfə oğlunu görəcəksiniz. Hər cürə təhqir elədilər. Nə deyirəm, yalvarıram deyirəm. İldə bir dəfə gələrəm, mən gələ bilmirəm artıq. Əxlarım tutmur, əllərim tutmur. Biz iş görürüm. Maraqlanmırıq. Oğlunuz canidir. Kamran Əliyev öldürəmədiniz məni. Qasım Məmmədov siz öldürəmədiniz. Amma öldürmək üçün əlinizdən gələn eləyirsiniz. Sakitəş. Hara gedirəm, hamısı sizdir ki, baxılacaq, hamaq baxılacaq. Baxılmır. Heç nəyə baxılmır. Heç nəyə baxılmır. Hamısı sakitcə susub üzümə baxırlar ki, baxılacaq da məni öldürmək üçün. Hamıya, cəmatı, Azərbaycan millətinə yalvarıram, hərbiçilərə yalvarıram. Heç kim erməniyə güllə atmasın. Güllə atanın anası mənim zəlil qalır.
şeyə bilmirəm. Evladımın yanına çiy yemək. Ət gətirmişəm, yumurta gətirmişəm, makaron gətirmişəm ki, özü pişirsin. Safir qal, Mafir. Sözüm bitdi yerdə, dostlar. Sözüm bitdi yerdə. Görün, ananı nə hala salıblar ki, deyir ki, müraciət edir. Cavanlara ki, erməni güllə atmayın. Analara, qadınlara müraciət edir ki, uşaqlarınıza deyin, erməni güllə atmasınlar. Yoxsa mənim kimi zəli günə qanarsınız. Kimdir bu milləti bu səviyyəyə çatdıran? Rejim. İlham Əliyev onun quldur dəstəsi, dostlar. Belə ola bilməz. Belə ola bilməz. Bu məsələ ilə bağlı zəng eləmək istəyən varsa, Məsəd Xamişi ilə bağlı, yalnız ekranda qoyduğun telefon nömrəsinə zəng eləyin, adamlar. Siz ekrana baxırsa, efir izləyirsinizsə, orada mən qoymuşam WhatsApp imzası. Telefon nömrəsi 050-266-10 050-266-10 O bir nömrə zəng eləməyin İngiltərə nömrəsini. Çünki oradan mən hal-hazırda TikTok-a veriş verirəm. Dostlar, budur vəziyyət. Biz etiraz eləmədikcə belə şeylər baş verir. Nə çıxırsın? Ay, neftimizin qanalı bakılların, neftinin kompensasiyası. Hani, mənim babamın neft mədənləri olub. Hani onlar, hər şeyi alın, devlərimizi alırsın əlimizdə. Ha? Qaşqınlar gələndə onlara kompensasiya verildi. Bizə nə verildi? Bakılları da pis günə qoyurlar, əlki gündə bizdə. Əlki gündə. Yani, Polşa dolanda yaşadım. Orada Rahibə xanım, yəni mən Ukrayna kilsəsi ilə dostluq edirəm. Burada bir sir yoxdur, Yunan Katolik kilsəsi ilə. Oradan bir mənim məhkəməndə bir xanım gəldi tərs-tərs cinayətləri ilə bağlı. Haradansa deməli kilsənin rəhbərliyi göndərmişdi. Adı yadımda Alina. Ani Alina. Və orada tərs-tərs cinayətləri ilə bağlı çıxış elədi və dedi ki, hakimə bildirdi ki, siz bu, yəni məni Azərbaycan verə bilməzsiniz, orada zabitləri zorluyurlar. İnanın ki, Allahın da olsun, nə bilim, nəyə and içim. Hamı yerə baxdı, hamı qızardı. Qadınlı, kişili, zalda nə var idi, hamı belə bilirsiniz, belə təşvişə düşdülər. Çünki Avropalının sağlığına, beyninə belə şey gələ bilər.